28-də getmişəm səfərbəliyi ilə sağılışlı olduğum döyüşə getdim. E, Həmmisi soruşurdu ki, bəs millətim rus olduğuma görə hamı soruşurdu ki, bəs bu qardaş kimdir beləsinə. E, mən də dedim ki, məs məndə Şamaxıdan gələnəm, mən də Süv bir qardaş uzam, Süv ilə birlikdə gəlmişəm vətəni qorumağa, həm də o torpağı almaq istəyirdik. Elə fikrimiz də var ki, o torpağa alaq. Talışla suqovşan istiqamətlərində döyüşümüz oldu düşmən də haqq göstərirdi bizə, bizə də şey eləyirdi ki, biz də qorxaq olardan az o qədərində dərk olmadı ki, biz də onlardan qorxmadıq. Nəhəng ki, bizim yaxın qardaşlarımız və şəhidlərimiz çox güclü uşaqlar olub, qorxamız olmuyor. Nə də belənsin düşmana qoymamışıq ki, düşmən bizdən nə isə tələb eləsın. Düşmanı hər tərəfli vururduq, hədəflərini də vururduq. İmkan vermədik düşman nə isə hərəkət eləsın. Düşmanı hər tərəfli bağlayırdıq. İndi hər insandə xırda bir balacala qorxular var idi. Yenədir ki, hal-hazırda indi o yalan olmasın. Nə olan şeylərdir insandadır. Ancaq belədir ki, yenədir ki, mərd idik, qorxmurduq ki, biz dala dönməkdən, ancaq bilirdük ki, qabağa gedirik. Bilirdük ki, torpaqlar bizimdir. Bunlar neçə ildir 30-35 ildir bu torpaqlarda qalırdılar. Bizə də çox narahış idi bu. İstəmirdi ki, bunlar beləنسin olsun. Biz də bu aradan qaldırması üçün ki, bu Qaraqabax söhbəti həz hələç olsun. Bizimçilər də bizim milləketçüsün sərbəst, xalq torpaqlarda yaşasın, öz taxtlın dəşsin, öz yurdlarında olsun, evlərində, eşiklərində. Həm də belə nə zürdeyim mən. Vallah, biraz ağırdır o danışmaqla, birə çətini çətini çəkirəm. Nə yib? döyüşmüşük. Hammı da özün elə göstərən oğlanlar olub, igidlərimiz olub. Yaxın qardaşlarımız da olub, döyüşəndə heç kim qorxmayıb, özümüz də qorxmamışıq. Həmişə də uşaqlarımıza, qorxanımıza da dəstək gərmişücüyü. Sən bizimlənsən, sən bizim də yanımızda olacaqsan. Biz bir yerdəyik, biz bir yerdə də buranı alacağıq. İt qovan kimi qoğulduq olar orda. Qarabağ bizimdir, həmişə də bizim olacaq. Belə də açıqlamasını da biraz deyim. Üzü tələşkəndən başlamışıq, üzü maləgəzə. Ə, yaralan momentlərim olub Madagaskarda falan vaxtların çətin deyərəm ki, başın qarışıq idi. Dövlüşlərə o orada başqa söhbətlərimiz yox idi. Yəni fikirləşirdi ki, düşmanı zəbt edəyək, düşmanı ələ götürək. Ona görə heç kimin fikrinə gəlmirdi ki, nəsə vaxt olsun, nəsə söhbətimiz olsun. Ancaq döyüş taktikası ilə məşğul olurduq ki, necəcür düşmanı ələ götürək ki, düşman bizim əlimizdə olsun, hər tərəfli fikirləşirdi ki, düşman bir başqa hərəkət eləyə bilməsin, düşman nə yollardan da keçə bilməsin. Həm də bizim çox sağlam, güclü şəklətimiz var idi. Yaxşı orduda da qardaşlarımız var idi, çəşkiyyətdə də. Nə belənsinə bir zürliyəm. Şükür Allah'a bu günümüzə, şükür şəhidlərimizə, rəhmətliklərimizə. Biz onlara görə biz burda yox. Bizim ailəmizin qeyrətimiz, namusumuz öz yerimizdədir. Ə mən fəxr elirəm ki, mən Şamaxılıyam. Şamaxı'ndan çıxıb getmişəm, Şamaxı-Vaykan məstan da getmişəm. İci uşaqlar da var. Tərtərdən də var idi, İsmaildan da, Ağsudan da, Gedəbəldən də. E, Naxçıvandan da var idi uşaqlar. Amma belə götürəndə yaxşı qardaşlarımız var idi. Onlar da həmişə bizim ürəyimizdədir, həmişə də yanımızdadır. Heç yanımızdan çıxmayacaq. Baxmayaraq ki, onlar şəhid olub, həmişə onların yanına gedib dəstək də olacağıq. Həmişə ailələrin yanına çıxıb gedəcəyik. Mən xoşam, jərümuların anasın, öz anam kimi onların anasını qəbul etdim. Mən də onların anasının bir balasıyam. Mən qolumdan yaralanmışdım. Əvəldə bəzi bağlı söhbətlər var, onlara qədər indi mən danışa bilmərəm. Döüşə ilə yaralı yaralı döyüşdəydim. O məlumat verildi, xəbərdarlıq verildi ki, bəs yaralı var. Sonra məni yendirdilər, qospitala, qospitala apardılar, qospitalda yoxlanış verdilər. Yaxın qardaşlarım var idi, onlar döyüşürdülər, mən də cindən elə bil ki, yalışıb alıb partdiyim ki, bəs məni hospitalda saxlamayın, məni qaytarın döyüşə. Sarığı qoydular, yaxşı baxdılar mənə, dərman-durmanımı vurdular. Yabratla mən onlara məruzə elədim ki, bəs mən yaxşıyam, mən döyüş apara biləcəm. İtaçoğa də, mən qayıtdım əskərlərim, yoldaşlarım yanına. Onlar da biraz da fərx, fərmannə oldular ki, bəs ciddi bizim qardaşımız qayıtdı yanımıza, o da bizimlə birlikdə döyüş aparacaq bizimlə. Elə mən özüm də fəxr oldum ki, məni tez barədə ora qaytardılar ki, mən əskər yoldaşlarımın yanında olum. <coughs> Ondan da sonra Tağışdakı döyüş haqqalarından qutarandan sonra bizə apardılar Muaviziya Laçına. Biz olduq bir müddət, təxminən 1 aya yaxın olduq Laçında. Oran muavizelirdi. Buyraq döyüşçülərinə çıxırdıq postlarda idik. İmkan vermirdi ki, Erməni nəsu gəlsin başqa bir hərəkət eləsin. Həmişə bayraqlarımızın yanında dayanıbmuşuq, mühafizəmizi aparmışuq. Yaxşı qardaşlar xidmət aparırdı. Həmişə daımadan postlarda dayanıbmuşuq, imkan verməmişük ki, erməni nəsə başqa bir hərəkət eləsin. İndi yəndirəm də indiyə kimi imkan da vermərük ki, onlar bir də bu torpağa qayıtsınlar. Hə onlar bizə içün burada xoş görüb bunlar burada qalsınlar. Vallahi içimdən elə bir, bir pərəncilik kimi çıxır. Eləyi siyətim oydu qorxum yox idi вообще. Elə özüm də istirdim ki, irəli gedim. Hərbi komandirlər də hamsi köməkləyirdilər. Ürəkdirəy verdilər insana ki, gedin. Biz də Süzü Narxozda, biz də Süzü ilə birlikdə elə döyüşürdük. Yan-bayan qardaş-qardaşa çiyin-çiyinə, elə bil ki, bir ailə kimi bir yerdə olmuşuq. Valla çıxın deyim, bir qabdan da 20 nəfər, 30 nəfər də çörəy yemişik bir yerdə də yatmışuq da, durmuşuq da, babalancın açığında deməyəm, orada çox deyə bilmirəm deyənə. Yaxın bir ailə olmuşuq. Birlikdə bir, bir. hamımız öz gözüm ilə baxıram, öz ailəm kimi. Hamsını da gözləyirəm evimdə bir yerdikdə, oturaq bir az çay içək, yaxın qardaşlarımızı yadımıza salaq. Həm də istəyirəm ki, şəhidlərimizin yanına gedək, başsağlığı çəkək orada. Var göllər kəndindən də var, mərhəməndən də var idi indi inşallah Allah qoysa hər şey öz qaydasında olacaq. İndi biraz bir 10 gün, 15 gün əralarında özümüzə gələyik, biraz da özümüzdə döyüşdən çıxanlarıuq. Biraz nasaz oldu, biraz kimsə xəstələnib, kimsə biraz belə. İndi hər şey öz qaydasındadır elə. Hər şey sağalasıdır. Bunlar hamısı boş şeylərdir. Əsas can sağlığı olsun. Canını etmişsen siper, nefesin bitene kadar Vatana layıksın asker Canını etmişsen siper, nefesin bitene kadar Vatana layıksın asker Bugün de bir şart gündü bizim oğlumuz döyüşdən qayıdıb sevinclə bilmizlə ürəyimiz dolub sevinirik ki, bizim uşağımız gedib övvətəni qoruyub. Baş komandant əmri ilə bizim uşağımız gözləməyədən sağrışa gedib vətəni qorumağa belə nə tərd edib. Dövlətdə iştirak. Dövlətdə iştirak eləmir həvəsi var idi. Biz Azərbaycan vətəndaşı kimi bizim borcumuzdur öz torpağımızı qorumaq. Bizim də uşağımız gedib öz borcunu yerinə yetirib. Sağ salamat qəlib evə biz çox sevinirik. Yəqin ki bütün Azərbaycan xalqı sevinir. Birdə belə igidlər var. Gedib öz vətənini qoruyublar. Biz və o Azərbaycan xalqının tərkibində olaraq biz də sevinirik. Səbir olunur ki, belə bir baş olur ki, bizim 30 ilə yaxın torpaqlarımız azad olundu. Çox şadığo belə şad xəbərlərə. Bunu həm televizorda dildiyib, həm də izləyib, görüb bizim əsgərlərimiz özünə özgüvə və öz müvəffəqiyyətini göstərib. E, bu döyüşdə hər birimiz medallara, hər bir təqdirə, qəhrəmanlığa layiqdılar. Zasvobozhdeniye nashikh азербайджанских земель, который достойно защищал Родину и достойно президент наградил его орденом за отважный боец. Я очень горжусь своим сыном, то, что он вырос и стал таким мужественным, храбрым мужчиной. И я всем Матерям желаю таких прекрасных сыновей, которые защищали Родину. А те, которые погибли, защищая Родину, шахидам, Царство Небесное. И мы будем всегда помнить о них, всегда они будут в нашей памяти. Я очень горжусь своим внуком, что он у меня с первых дней пошел на ту войну, которая началась здесь. Дай Бог здоровья, конечно, всем-всем, абсолютно ребятам, которые пошли, которые воевали, защищали свою родину, а с достоинством защищали, многие получили ордена. Дай Бог им здоровья, что они пришли живыми. А тех, которых нет у нас, Царство им небесное, терпение тем матерям, которые потеряли своих детей. Пусть земля их будет пухом. И большого-большого терпения Ехим родителям. А мои, моему внуку, что он пришел живой, здоровый. Я благодарна Господу Богу за это. Что он его охранил там и привел домой его. Хоть он был ранен, тяжело было, холодно, холодно, Но он пришел. Слава тебе, Господи, что он пришел живой, здоровый. Вот. принес приш, И сам пришел. И пришел с наградами. Я этому очень довольна. Я довольна тем, что у меня такой есть внук. Он вырос, можно сказать, настоящим, настоящим воином, настоящим мужичком. Вот Хороший он у нас мальчик. Дай бог ему здоровья. Дай бог здоровья, конечно, и нашему президенту, что он смотр, очень внимательно смотрел за нашими детьми. Дай бог ему здоровья. Я надеюсь, очень надеюсь, что наши дети после этой войны не останутся без внимания нашего президента, без внимания нашего государства. Не останутся они. Всегда и везде они будут во внимании хорошими, добрыми ребятами. Спасибо всем. Всем, всем, всем спасибо.